Qar yay aylarında gün vurma halları ilə tez-tez rastlaşırıq. Günün isti saatlarında açıq havada işləmək, yaxud uzaq yol getmək bu riski artırır. Ürək, qan damar, şəkərli diabet və böyrək xəstəliyi olan şəxslərin orqanizmi gün vurmaya qarşı daha da həssas olur. Bəs görək gün vurmanın ilkin əlamətləri nələrdir? Bu 3 dərəcədə özünü göstərə bilər. Yüngül, orta və ağır dərəcədə. Yüngül dərəcədə xəstədə sadəcə ümumi halsızlıq, arterial təzyiqin düşməsi, baş gicəllənmə halları baş verə bilər. Xəstədə iştahasızlıq, ürək bulanma ilə yanaşı bəzən qusmada müşahidə oluna bilər. Bu zaman temperaturun yüngül dərəcə qalxması müşahidə olunur. Orta dərəcədə isə, gün vurmalarda isə bu zaman xəstədə fontan şəkildə qusma, təzyiqin düşməsi kəskin və eyni zamanda temperaturun 38-39 dərəcəyə qədər qalxması kəskin. Kəskin baş ağrıları, hətta gözlərdə qalitinasların yaranması, qulaqlarda küyün yaranması da yarana bilər. Ağır gün vurma hallarında isə bu zaman xəstənin sonu hətta ölümlə nəticələnə bilər. Terapevt gastroenteroloq Mətanət Cəfərova qeyd edib ki, gün vurma əlamətləri hiss olunan şəxsi ilk olaraq sərin və kölgəlik yerə gətirmək lazımdır. Xəstənin tez bir zamanda gün şüalarından qıraq bir yerə, sərin bir yerə, havalanması yaxşı olan bir yerə çəkmək lazımdır. Bu miqdarda sərin su vermək lazımdır. Xəstənin alın, qoltuq altı, qasıq nahiyələri, qasıq yüklükləri sərin su ilə və nəm əskilərlə qoyulmalıdır ki, həmin nahiyələrdə də soyuq olsun ki, temperatur düşmüş olsun və əgər mümkündürsə xəstəyə itirilmiş mayeni bərpa etmək üçün vena daxili infüzya qoşulub, itirilmiş mayeni balanslaşdırmaq lazımdır. Təbriz Məhərrəmoğlu, Nicat Əmrahov, Nigar Lətif qızı, Bölgə TV.